Soruşu kendim benim. 8-7 xəstəyəm. Yatan xəstəsiyəm. Heç cürə imkanı yoxdur. Bax, bu evdə qalıb. 2 dənə oğlu var. İkisini də əsgər apardılar. Könüllü müharibəyə getdi. Müharibə iştirakçısı olub. Kanalımıza müraciət edən Tovuz rayon sakini Dürdanə Qasımova bildirir ki, o 8 ildir yataq xəstəsidir və imkanı olmadığı üçün müalicə olunmur. Xanımın 2 övladı isə 44 günlük vətən müharibəsinə könüllü qatılıb. Dürdanə xanım üzünü ölkə başçısı İlham Əliyevə və deputat Qənirə Paşayevəyə tutaraq ona yardım edilməsini xahiş edir. Təfərrüatlar video reportajda. Yatan xəstəsiyəm. Prezidentimizdən İlham Əliyevdən, Qənirə Paşayevdən kömək istəyirəm. Bazen imkanım yoxdur. Yatan xəstəsiyəm. Bax, bunun günü budur. Bu sıfatdadır, yataq xəstəsidir. Heç cürə imkanı yoxdur. Bax, bu evdə qalıb. Xahiş edirəm sizdən, bu xanıma köməkli eləyin. Çox pis vəziyyətdə qalıb. 6-7 ildir bu vəziyyətdədir. 2 dənə oğlu var, ikisini də əsgər apardılar. Könüllü müharibəyə getdi, müharibə iştirakçısı olubdu. Xahiş edirəm sizdən, Prezidentimiz İlham Əliyevdən, Vitsa Prezidentimiz Mehriban xanımdan, bu xanımın səsinə səs verin. Sizdən artıq dərəcədə xahiş edirəm. Çox pis vəziyyətdə qalıb. Bir stəkan su götürüb içə bilmir bu xanım. Bədəni yara, beli qalmır, qılçaları yerimir, bu vəziyyətdədir. Xahiş edirəm, istəyənlərdən, bizi izləyənlərdən bu xanıma köməkli elənsin.